Salam kanalı için efirinde ben Lamiya Şerpanova'nın təqdimatında günün əsas xəbərlər buraxılışına baxırsınız. Ölkədə ve dünyada baş veren en son olaylardan anında xəbər tutmaq istəyirsinizsə kanalımıza abunə olmağı ve videoların daha çox insana çatması için beğeni paylaşmağı unutmayın. Bəyanatın 6-cı bəndində göstərilir ki, Ermənistan Respublikası 15 noyabrda Kəlbəcər rayonunu və 1 dekabr tarixinədək Laçın rayonunu qaytarır. Bildiyiniz kimi Rusiya tərəfi bizə müraciət edərək bir qədər vaxt istəyib. Kəlbəcər rayonunun bizə qaytarılması 15 noyabrda yox, 25 noyabrda artıq təmin edilib. 6-cı bəndin bu hissəsi icra edilib. Laçın rayonu Azərbaycana qaytarılıb. Bu barədə Prezident İlham Əliyev xalqa müraciətində 3 tərəfli bəyanatın 6-cı bəndini şərh edərkən bildirib. Laçın dəhlizi Şuşa şəhərinə toxunmayacaq 5 kilometr enliyində Rusiya sürməlamlı kontingentinin nəzarəti altında qalır. Mən bu bəndi artıq şərh etmişdim. Bunun ilkin variantında 30 kilometr, ondan sonra eni 10 kilometr və bu Rusiya sürməlamlı kontingentinin yox, erməni silahlı qüvvələrinin nəzarəti altında qalırdı. Onu da biz bu məyanatdan çıxartdırdıq. Göstərilir ki, tərəflərin razılığı əsasında növbəti 3 il ərzində Dağlıq Qarabağla Ermənistan arasında əlaqəni təmin edən Laçın dəhlizi üzrə yeni hərəkət marşrutunun inşası planı müəyyən ediləcək. Bununla da həmin marşrutun mühafizəsi üçün Rusiya sürməlamlı kontingentinin gələcək yer dəyişməsi nəzərdə tutulur, deyə İlham Əliyev qeyd edib. Bu məsələni ətraflı şərh edən Azərbaycan prezidenti əlavə edib. İndi hamı yaxşı bilir ki, Laçın dəhlizi Laçın şəhərinin içindən keçir. Beləliklə, Laçın şəhəri o dəhlizin ortasında qalır. Mən isə Rusiya prezidenti ilə söhbətlər əsnasında deyirdim ki, Laçın şəhəri də bizə qayıtmalıdır. Ona görə biz təklif edirik ki, yeni bir dəhliz inşa edilsin. Dağlıq Qarabağı Ermənistanla birləşdirən yeni bir dəhlizin marşrutu işlənilsin və inşa edilsin. Burada da vaxt göstərilib 3 il ərzində. Ancaq mən hesab edirəm ki, biz bunu daha tez müddətdə edə bilərik. Yeni dəhlizin parametrləri müəyyən olunandan sonra Laçın şəhəri də bizə qaytarılacaqdır. Bu, xüsusi diqqətə layiq məsələdir. Çünki əgər mən bunu bu bəyanata saldırmasaydım, Laçın dəhlizi Laçın şəhərini həmişə əhatə edəcəkdi. Bugün Laçın rayonuna daxil olan Azərbaycan hərbçilərinin Laçın şəhərindən şəkilləri yayılıb. Görüntülər Agent France Press üçün çəkilib. Görüntüdə Azərbaycan hərbçilərinin Laçın şəhərinin küçələrini bayraqla bəzədiyi, şəkil çəkdirdiyi öz əksini tapıb. Azərbaycan Respublikasının İnsan Hüquqları üzrə müvəkkili Ombudsman Səbinə Əliyeva Ermənistanın hərbi siyasi rəhbərliyinin etnik təmizləmə və qeyri-qanuni məskunlaşma siyasəti, o cümlədən hərbi əməliyyatlarda terrorçu qruplaşmalardan və muzlulardan istifadə etməklə Azərbaycana qarşı törətdiyi müharibə cinayətləri barədə beynəlxalq təşkilatlara müraciət ünvanlayıb. Ombudsman aparatının mətbuat xidmətindən verilən məlumata görə, müraciətdə Azərbaycanın işğal edilmiş torpaqlarında Ermənistan tərəfindən əhalinin sayını süni şəkildə artırmaq və bununla da həmin ərazilərdə demografik vəziyyəti öz xeyrinə dəyişmək məqsədi ilə Livan, Suriya, İraq və digər ölkələrdən olan etnik ermənilərin həmin işğal olunmuş ərazilərə köçürülməsi ilə etnik təmizləmə və qeyri-qanuni məskunlaşma siyasəti aparıldığı bildirilib. Azərbaycanın bütövlüyü uğrunda şəhid olan ailələrə və qazi statusu almış hərbçilər üçün maddi və psixoloji güzəştlər nəzərdə tutulub. Bu yardım təqaüd şəklində həyata keçiriləcək. Belə ki, şəhid ailəsi üçün təqaüdlərin məbləği 300 manat, müharibə səbəbindən əlilliyi olan şəxslər üçün təqaüdlərin məbləği 1, 2 və 3-cü dərəcəyə uyğun olaraq 250, 230 və 210 manat təşkil edir. Prezident İlham Əliyev bir qrup hərbi qulluqçunun səfərbərliyi üzrə hərbi xidmətdən təxris edilməsi haqqında sərəncam imzalayıb. Sərəncamda deyilir. Azərbaycan Respublikası Prezidentinin 2020-ci il 28 sentyabr tarixli 2280 nömrəli sərəncamına əsasən hərbi xidmətə çağrılmış bəzi kateqoriyadan olan hərbi qulluqçular 2020-ci il dekabrın 2-sindən səfərbərliyi üzrə hərbi xidmətdən təxris edilsinlər. Bu kateqoriyaya aiddir. 3 və ya daha çox uşağı olan himayəsində 1-ci
birinci dərəcə əlilliyi müəyyən edilmiş şəxs olan, himayəsində yetkinliyi yaşına çatmayan bacısı və ya qardaşı olan, ailənin tək övladı olan, ataları və ya qardaşları döyüş əməliyyatları, habelə hərbi xidmət üzrə vəzifələrin icrası zamanı həlak olmuş və ya vəfat etmiş olan, döyüş əməliyyatları zamanı yaralanmış, habelə hərbi həkim komissiyaları tərəfindən dinc dövrdə hərbi xidmətə yararsız, müharibə dövründə isə məhdud yararlı sayılan, yaxın qohumları Ermənistan Respublikasının hərbi təxribatları və Azərbaycan Respublikasının ərazilərini atəşə tutması nəticəsində həlak olmuş olan, mülkiyyət və təşkilati hüquqi formasından asılı olmayaraq dövlət qeydiyyatına alınmış, fəaliyyətinə xüsusi razılıq verilmiş və akreditasiya olunmuş təhsil müəssisələrində, eləcə də onların filiallarında, Azərbaycan Milli Elmlər Akademiyasında və Azərbaycan Respublikası Nazirlər Kabinetinin 2010-cu il 14 dekabr tarixli 235 nömrəli qərarı ilə təsdiq edilmiş doktoranturalar yaradılan Azərbaycan Respublikasının ali təhsil müəssisələrinin və elmi təşkilatların siyasında nəzərdə tutulmuş digər elmi təşkilatlarda əyani təhsil alma formasında bakalavr, magistr, doktorantura, əsas tibbi baza, əsas tibb təhsili və rezidenturada təhsil alan şəxslərə aiddir. Azərbaycan Respublikasının Nazirlər Kabineti bu sərəncamdan irəli gələn məsələləri həll etsin. Sərəncam imzalandığı gündən qüvvəyə minir. Rusiya və Türkiyə Dağlıq Qarabağda Atəşkəsə Ortaq Nəzarət Mərkəzi mövzusunda razılığa gəlib. Heyətin sayı hər iki ölkə tərəfdən bərabər olacaq. Bu barədə Rusiya Müdafiə Nazirliyinin rəsmi nümayəndəsi general-mayor Igor Konashenkov məlumat verib. Daha əvvəl Türkiyə Müdafiə Nazirliyi Dağlıq Qarabağda atəşkəsə nəzarət etmək üçün ortaq bir monitoring mərkəzinin yaradılması ilə bağlı Rusiya ilə saziş imzalandığını elan etmişdi. Rusiya Federasiyası Müdafiə Nazirliyi ilə Türkiyə Respublikasının Milli Müdafiə Nazirliyi arasında 11 noyabrda imzalanan memoranduma uyğun olaraq atəşkəsə nəzarət üzrə Rusiya-Türkiyə birgə monitoring mərkəzinin yerləşdirilməsi və idarə olunması qaydaları barədə razılıq əldə edilib. Mərkəz Azərbaycan ərazisində yerləşəcək. Ortaq mərkəzin təşkilat strukturundakı Rusiyalı və Türkiyəli personalın sayı bərabər olacaq, deyə Rusiya Müdafiə Nazirinin rəsmisi vurğulayıb. Azərbaycanda koronavirus infeksiyasına 4426 yeni yoluxma faktı qeydə alınıb. 1995 nəfər sağalaraq evə buraxılıb. Nazirlər Kabineti yanında operativ qərargahdan verilən məlumata görə analiz nümunələri müsbət çıxan 41 nəfər vəfat edib. İndiyədək ölkədə ümumilikdə 125602 nəfərin koronavirus infeksiyasına yoluxma faktı müəyyən edilib. Onlardan 76897 nəfər müalicə alaraq sağalıb. 1433 nəfər vəfat edib. Aktiv xəstə sayı 47272 olub. Son sutka ərzində yeni yoluxma hallarının müəyyənləşdirilməsi ilə əlaqədar 17621. Bu günə qədərsə ümumilikdə 1746198 test icra olunub. Qarabağ müharibəsindəki acı məğlubiyyət digər nəticələrlə yanaşı erməni cəmiyyətinin, onun siyasi elitasının əsil sifətinin açılmasına da səbəb olub. Artıq erməni siyasətçilər, diplomatlar, ictimai fəallar və digər şəxslər təkcə bir-birini deyil, erməni xalqını da təhqir etməyə başlayıblar. Ermənistanın sabiq prezidenti, hərbi cinayətkar Serj Sarkisyanın kürəkəni, ölkənin Vatikandakı sabiq səfiri Mikael Minasyan özünün Facebook səhifəsində paylaşdığı son yazıda təkcə Paşinyan hökumətini deyil, bütövlükdə erməni xalqını sözün əsl mənasında təhqir edib. Minasyan deyib ki, döyüşlərdə minlərlə erməninin ölməsi həmin şəxslərin yaxınlarından başqa heç kimi maraqlandırmır və kədərləndirmir. Bugün Ermənistanda daha alçaldıcı və qeyri-adi təzahür müşahidə olunur. Ölənlərin qohumlarından başqa heç kim kədərlənmir. Milli matəm yoxdur. Hətta matəm günü də elan olunmadı. Statın sonu. Bax belə bugünlük və bu saatlıq bizdən bu qədər. Növbəti gündə görüşmək ümidi ilə hələlik.